Salam, hər vaxtınız xeyir olsun. Gün Aslı ve baxırsız studiyada Aynur Zahiddi. Əvvəlcə sentyabrın 11-i Hicri Şəmsi təqvimi ilə şəhər və rayının 20-sini olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Hakimiyyətin Güney Azərbaycanın qarşı assimilyasiya siyasəti davam edir. İran Xarici İşlər Nazirliyi ermənilərin taliyindən nigarandı. Ordumuzun Gədəbəydəki mövqeləri ateşə tutuldu. Azərbaycan Argentinaya nota verdi. Özbəkistan Qarabağda keçilmiş seçkiləri tanımır. İranın Xarici İşlər Nazirliyinin sözçüsü Nasir Kənani Azərbaycan və Ermənistan arasında yaranmış gərginliklə bağlı fikirlərini paylaşıb. O bu barədə sentyabrın 11-də yerli və xarici jurnalistlərlə keçirdiyi həftəlik mətbuat konfransında danışıb. İran geosiyasətdə və beynəlxalq səviyyədə tanınmış sərhədlərdə istənilən dəyişikliyə qarşıdır. İran hər zaman ölkələrin ərazi bütövlüyü və suverenliyinə hörmətlə yanaşmağın və gərginlik yaradan hər hansı tədbirdən qaçmağın vacibliyini vurğulayıb deyə Kənani bildirib. O, Tehranın hər iki tərəfin rəsmiləri ilə təmasda olduğunu və Qarabağın Azərbaycan Respublikasının bir hissəsi olduğunu desə də, ermənilərin taleyindən nigaranlığını ifadə edib. Qarabağ sakinlərinin hüquqları və təhlükəsizliyi konkret çərçivədə müəyyən və təmin edilməlidir deyə Nasir Kənani əlavə edib. Devam edirik. İranda tibb işçiləri sırasında intiharlar artıb, belə ki, intiharı önləmə beynəlxalq günü münasibətilə. İranda keçirilmiş toplantıda həkim köməkçilərinin 34%-i intiharı düşündüklərini bildiriblər. Sentyabrın 10-u intiharı önləmə beynəlxalq günü olaraq intihara qarşı dünya üzrə ümumi təlim materialları və məlumatlandırmaq üçün müxtəlif toplantılar keçirilir. Dünya statistikasına əsasən, həkimlər üzrə intihar təhlükəsi 73,2% olmaqla digər peşələrə görə yüksəkdir. İntihar barədə İranın Tibb Elmləri Universitetində keçirilmiş toplantıda iştirak etmiş reabilitasiya və sosial sağlamlıq mütəxəssislərinin fikrincə, İranda ötən 3 ildə həkim köməkçiləri sırasında intihar artıb. Ümumi cəmiyyətlə müqayisədə həkimlər 1,5-3% faiz daha çox intihar edir. Tədqiqatın nəticələrinə istinadən korona pandemiyası dövründə 253 həkim köməkçisindən 34% intihar etmək barədə düşünüb. Onlardan 10% isə intihar etmək barədə daha çox fikirləşib. Ümumi olaraq İranda intihar faizi 2001-2019-cu illər ərzində 4,2%-dən 6,2%-ə qədər artıb. Habelə İranın Səhiyyə Nazirliyinin statistikasına istinadən 2020-ci ildə təxminən 100 min nəfər intihara cəhd edib. Bu miqdar isə ildən ilə artır. İranın Mazəndaran əyalətində Bəhai məzhəbinin təbliği bəhanəsi ilə 12 məktəbin, idman mərkəzinin və təlim kurslarının fəaliyyətinə qadağa qoyulub. Bu barədə əyalətin baş hakimi Məhəmməd Sadiq Əkbəri açıqlama verib. Məktəblərin bağlanmasına səbəb bu təhsil ocaqlarında İslamın Bəhai təriqətinə mənsub olan müəllimlərin işə götürülməsi olub. Baş hakim bağlanan məktəblərdə tədris edən iki müəllimin həbs edilərək barələrində cinayət işinin açıldığını bildirib. Qeyd edək ki, rəsmi statistikaya görə hazırda İranda 300 mindən çox Bəhai yaşasa da, ölkə konstitusiyası Bəhai dinini müstəqil bir din kimi tanımır. İran Mədəni İnqilab Ali Şurasının qərarına əsasən İslamın Bəhai təriqətinə mənsub vətəndaşlar İranda vətəndaşlıq hüququ olmayan insanlar sayılırlar. Bəhailərin iş yerləri padlar ibtidai məktəbdən ali təhsilə qədər təhsil hüququndan məhrum edilirlər. Qəbristanlıqları, müqəddəs yerləri dağıdılır və başqa sosial məhdudiyyətlərlə üzləşirlər. Günün səsini izləyirsiniz. İranda 500 gündən çoxdur ki, həbsdə olan Avropa Birliyinin İsveçlə əməkdaşı Yuhan Fodrosun ailəsi bəyanat yayıb. Onlar beynəlxalq ictimaiyyətdən onun azadlığa buraxılması və sağ-salamat evinə qayıtması üçün təcili tədbirlər görməsini istəyiblər. Məhbusun ailəsi bu barədə sentyabrın 10-da Yuhanın 33-cü ad günündə bildiriblər. İsveç vətəndaşının ailəsi vurğulayıb ki, Flodrus dil öyrənmək, tarixi yerləri araşdırmaq və İranda humanitar əməkdaşlıq layihələrini dəstəkləmək üçün Avropa Birliyi adından İran da daxil olmaqla yaxın şərqin hər yerinə səyahət edib. İsveç vətəndaşı 33 yaşlı Yuhan Flodrus 2022-ci ilin yazında İrana səfər edib. O, aprelin 17-sində ölkəsinə qayıtmaq istədiyi vaxt hava limanında təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin Direktorlar Şurası bugün İran və Ukrayna barədə iclasa başlayıb. İclas sentyabrın 15-də yekunlaşacaq.
Şuranın iclasında müzakirə olunacaq baş gündəmlər İranın nüvə proqramı və Ukraynanın atom enerjisi stansiyasının vəziyyəti barədədir. İclas bugün sentyabrın 11-də başlayıb 15-də yekunlaşacaq. Qeyd edək ki, agentliyin baş katibi Rafael Grossi sentyabrın 4-ü hər həftə keçirdiyi xəbər toplantıda İrandan agentlik qarşısında götürdüyü öhdəliklərin ciddi və davamlı icra edilməsini tələb edib. Qeyd edək ki, agentliyin ümumi iclası da 2 həftə sonra quruma üzv ölkələrin yüksək rəsmilərinin iştirakı ilə Viyanada keçiriləcək. Buraxılışımız davam edir. Bu dəfə ordumuzun Gədəbəydəki mövqələri atəşə tutulub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Sentyabrın 11-i saat 13:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Çəmbərək rayonunun Cil yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Nova İvanovka yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb deyə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan Argentinaya nota verib, belə ki 11 sentyabr 2023-cü il tarixində Argentina Respublikasının Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə çağırılıb. Argentina Prezidenti Alberto Fernandesin 10 sentyabr 2023-cü il tarixində New-Dehli şəhərində G20 samiti zamanı ölkəmizə qarşı qərəzli fikirlər səsləndirməsi ilə bağlı Xarici İşlər Nazirliyinin etiraz notası Argentina səfirinə təqdim edilib. Ermənistan tərəfindən Azərbaycana qarşı aparılan qarayaxma kampaniyasına əsaslanaraq bölgədəki reallıqları təhrif edən suverenliyimiz və ərazi bütövlüyümüzə qarşı terminologiyanın əks olunduğu bu kimi əsassız fikirlərin səsləndirilməsinin təəssüf doğurduğu bildirilib. Azərbaycan tərəfindən erməni sakinlərinin ehtiyaclarının qarşılanması məqsədi ilə alternativ yollardan, o cümlədən Ağdam-Xankəndi yolundan istifadə təklifləri, göndərilən ərzaq məhsullarının hələ də qəbul edilməməsi, vəziyyətin Ermənistanın iddia etdiyi kimi humanitar deyil, siyasi xarakter daşıdığını nümayiş etdirdiyi bildirilib. Bu xüsusda Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı olan bəyanatlardan çəkinilməsinin vacib olduğu Argentina tərəfinin diqqətinə çatdırılıb. Elə yeri gəlmişkən qeyd edək ki, Xarici İşlər Naziri Ceyhun Bayramov İsveçrə Konfederasiyasının Cenevra şəhərinə işgüzar səfərə yola düşüb. Xarici İşlər Nazirliyindən verilən xəbərə görə səfər çərçivəsində Nazir Ceyhun Bayramovun BMT-nin İnsan Hüquqları Şurasının 54-cü sessiyası çərçivəsində çıxışı bir sıra beynəlxalq təşkilatlarının, o cümlədən BMT-nin Cenevrədəki ofisinin və digər ixtisaslaşmış qurumların rəhbərləri ilə görüşləri nəzərdə tutulub. Səfər zamanı həmçinin Nazir Ceyhun Bayramovun bir sıra tədbirlər, o cümlədən BMT-nin Cenevrədəki ofisində Azərbaycan otağının açılış mərasimində iştirakı planlaşdırılıb. Davam edirik. Qubadlı və Zəngilanda 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərə məxsus olması ehtimal edilən meyit qalıqları aşkarlanıb, bu barədə Hərbi Prokurorluğun açıqlamasında bildirilir. Qubadlı rayonunun Məlik Əhmədli və Zəngilan rayonunun Vejnəli kəndində 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərə məxsus olması ehtimal edilən insan meydinin qalıqları ekshumasiya edilib. Həmin meyit qalıqları ilə bağlı məhkəmə tibbi, kriminalistik və məhkəmə molekulyar genetik ekspertizaları təyin edilərək icraya yönəldilib. Ermənistanın silahlı qüvvələri və qanunsuz erməni silahlı birləşmələri tərəfindən xalqımıza qarşı törədilmiş sülh və insanlıq əleyhinə olan müharibə, terrorçuluq, qəsdən adam öldürmə və digər cinayət faktları ilə bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir. Qanunvericiliyin və beynəlxalq hüququn hamılıqla qəbul edilmiş norma və prinsiplərinin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək deyə açıqlamada bildirilib. 1-ci Qarabağ müharibəsində itkin düşən Azərbaycan ordusunun döyüşçüsü Əli Hüseynovun meydinin qalıqları 30 ildən sonra Füzuli rayonuna gətirilib. Şəhidlə Füzulidə vida mərasimi keçirilib. Hüseynov Əli Heydəroğlu 1968-ci ilin avqustun 13-də Füzuli rayonunun Yuxarı Yağlıvənd kəndində anadan olub. 1991-ci ilin axırından başlayaraq könüllü olaraq ordu sıralarına yazılıb. Füzuli, Xocavənd ərazisində gedən döyüşlərdə iştirak edib. 1993-cü il avqustun 6-sında Füzuli rayonunun Gövşaltı kəndinin azadlığı uğrunda gedən döyüşlərdə itkin düşüb. 2020-ci ilin 44 günlük vətən müharibəsi ilə torpaqlarımız işğaldan azad olunandan sonra həmin ərazilərdə azərbaycanlıların kütləvi şəkildə basdırıldığı məzarlıqlar aşkarlanıb. Ekspertiza nəticəsində meyit qalıqlarından birinin Əli Hüseynova məxsus olduğu təsdiqlənib. Özbəkistan sentyabrın 9-unda Azərbaycanın Qarabağ bölgəsində keçirilmiş seçkiləri tanımır. Bu barədə Özbəkistan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib. Özbəkistan dost Azərbaycan Respublikasının suverenliyini və ərazi bütövlüyünü dəstəkləyir. Onun daxilişlərinə hər hansı müdaxiləni pisləyir və 2023-cü il sentyabrın 9-unda Qarabağda keçirilmiş prezident seçkilərini tanımır. Bu barədə Özbəkistan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib.
Devam edirik. İranda yaşayan Azərbaycan türkü Hədis Nəcəfinin həyatını həks etdirən animasiya filmi nümayiş olunub. İzləyək. Film Azərbaycan türkü olan Hədis Nəcəfinin həyatı haqqında çəkilmişdi. Hədis Nəcəfi İran rejimi ilə mübarizə apararkən İran rejiminin gülləsinə, amansızcasına tuş gəlib. Bu da bu filmdə öz əksini tapmışdı. Film Nizami Kinoteatrında nümayiş olunur və filmi izləməyə sənət adamları və sıravi vətəndaşlar gəlmişlər. Demək istəyirəm ki, filmimiz Hədis Nəcəfiyə həsr olunub, hansı ki, keçən il sentyabr ayında İran etirazlar ərzində qətlə yetirilib və biz təkcə Hədis Nəcəfiyə yox, ümumiyyətlə bütün azərbaycanlılara kim ki mübarizə aparır, İranda əziyyət çəkir, bu yolda mübarizə aparır, yəni biz bütün bu insanlara bu filmi həsr edirik. Hamımız bilirik ki, İranda 30 milyondan çox azərbaycanlılar yaşayır. Onlar öz dilində oxuya bilmirlər, yəni istər mədəni, istər siyasi, sosial cəhətdən ayrı seçkilik mövcuddur və biz bütün bu həqiqətləri dünyaya çatırmaq istəyirik bu filmi ilə. Hədis filmi bizim Şimali Kaliforniyada yerləşən Azərbaycan Mədəniyyəti Cəmiyyəti təşkilatı ilə birlikdə ərsəyə gətirdiyimiz bir filmdir. Yəni, onlar maliyyə dəstəyi göstərib və filmin ideyası da onlardan mənə gəlmişdir. Mənə rejissor olaraq təklif edilmişdilər. Mənə çox maraqlı oldu. Filmi böyük bir komanda ilə çəkdik. Ümumiyyətlə, oradakı vəziyyəti daha aydın şəkildə başa düşmək üçün Hədisin həyatını araşdırdım və mənə çox qürur verici gəldi. Əslində, bu film həm etnik, həm mədəni ayrı seçkiliklə mübarizə olan şəxslərlə bağlı idi. Mən animator kimi bu filmdə işləmişəm və Rəşidin və Nəzrinin dəvətinə görə bu layihəyə qoşulmuşam və çox gözəl bir təcrübə olub, çünki bu layihədə öz təcrübəmi çox yüksəlmişəm. Film 23 festivaldan çox artıq müsabəqə proqramlarına düşüb və bu onların üçü, üç festival Oscar kvalifikasiyası daşıyır. Annecy festivalı Hanski Fransada yerləşir. Ondan sonra Cənubi Koreyada Busan festivalı və Romaniyada Animes festivalı. Bir də deyim ki, bu film Şimali Kaliforniya Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən maliyyələşdirilib və bu Çexiya, Amerika və Azərbaycan birgə istehsalıdır. Dünya gündəminə nəzər salaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan noyabrda Qazaxıstana səfər edəcək. Bu barədə Qazaxıstanın baş nazirinin müavini və xarici işlər naziri Murat Nurtliyev Türkiyənin xarici işlər naziri Hakan Fidanla birgə keçirdiyi mətbuat konfransında deyib. Qazaxıstanın baş nazirinin müavini və xarici işlər naziri Murat Nurtliyevun sözlərinə görə Türkiyə dövlət başçısının səfəri noyabrın 3-ünə planlaşdırılıb. Ərdoğan Qazaxıstanda Türk Dövlətlər Təşkilatının 10-cu yubiley samitində iştirak edəcək. Biz bu samiti ən yüksək səviyyədə təşkil etmək və keçirmək barədə razılaşdıq deyə Murat Nurtliyev əlavə edib. Kreml Şimali Koreya lideri Kim Chen In'in Rusiyaya səfər edəcəyini təsdiqləyib. Məlumata görə, Rusiya prezidenti Vladimir Putinin dəvəti ilə Kim Chen In yaxın günlərdə Rusiya Federasiyasına rəsmi səfər edəcək. Qeyd edək ki, daha əvvəl Qərb mətbuatı Şimali Koreya liderinin Vladivostokda keçirilən Şərq İqtisadiyyat Forumu çərçivəsində Putinlə görüşəcəyini yazmışdı. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Hakimiyyətin Güney Azərbaycanın qarşı assimilyasiya siyasəti davam edir. İran Xarici İşlər Nazirliyi ermənilərin taliyindən nigarandı. Ordumuzun Qədəbəydəki mövqələri atəşə tutuldu. Azərbaycan Argentinaya nota verdi. Özbəkistan Qarabağda keçilmiş seçkiləri tanımır. Belə hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə, salamat qalın.